Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişetin studiyasında Leyla Səməndərdir. Bugün Rusiyanın baş naziri Mikhail Mishustinin Azərbaycana 2 günlük işgüzar səfəri başlayır. Bu barədə Rusiya hökumətinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə səfər çərçivəsində o Azərbaycanın baş naziri Əli Əsədovla və digər rəsmi şəxslərlə görüşlər keçirəcək. Danışıqlar zamanı Rusiya-Azərbaycan ticarət-iqtisadi əməkdaşlığının inkişafı ilə bağlı bir sıra məsələlərin nəzərdən keçirilməsi planlaşdırılır. Xüsusən enerji, nəqliyyat, sənaye, mədəni, humanitar və digər sahələrdə birgə layihələr təşviqinə diqqət yetiriləcək. Görüşlərin və danışıqların yekunu olaraq bir sıra hökumətlər arası və idarələr arası sənədlərin imzalanacağı gözlənilir. Bugün Novruzun ikinci çərşənbəsi, o çərşənbəsidir. O türkün ağlında, düşüncəsində müqəddəslik rəmzi kimi yaşayıb. Bu rəmzilik günümüzə kimi gəlib çıxıb. O çərşənbəsinin mahiyyətində odun müqəddəs sayılması, onun insanı hər cür pisliklərdən, şərdən təmizləyəcəyinə, xeyrin qələbə çalacağına inam ifadə olunur. Bu çərşənbə qədim insanların günəşə, oda olan müqəddəs inamından irəli gəlir. Adət-ənənəyə görə bugün tonqal qalayıb alovun üzərindən tullanmaqla daxildə olan bütün çirkabı və azar-bezarları yandırırlar. Digər çərşənbələrdə olduğu kimi o çərşənbəsində də qazanlar qaynamalı, ocağın üstü boş olmamalıdır. Bu çərşənbədə odun tonqalın yandırılması həmin ilin isti, bərəkətli keçməsinə işarədir. Belə bir etiqad yaranıb ki, insanlar günəşi və odun nə qədər əzizləyib oxşasa, təbiət o qədər tez isinər, adamlara xoşbəxtlik gətirər. Qeyd edək ki, yer çərşənbəsi martın 12-sində, ilaxır torpaq çərşənbəsi isə martın 19-unda qeyd olunacaq. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri ilə martın 4-ündə 38 kiloqramdan artıq narkotik vasitə aşkar olunaraq götürülüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, qanunsuz dövriyyədən çıxarılan narkotik vasitələr 6,6 kiloqrama yaxın heroin, 27,13 kiloqramdan çox marixuana, 3,1 kiloqramdan çox tiryək, 1 kiloqramdan çox metafetamin, həmçinin 5000 ədəd metadon həbi olur. Polis əməkdaşları martın 4-ündə Xankəndi şəhərində avtomat və qumbaralar aşkarlayıblar. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, keçirilən tədbirlərlə ötən gün Xankəndi şəhərə ərazisindən 13 ədəd müxtəlif markalı avtomat silahı, 1 tapanca, 5 ədəd tüfəng, 9 ədəd qumbara, 10 alışdırıcı, 45 patron darağı, 1845 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Bugün Fələstin prezidenti Mahmud Abbas Türkiyəyə səfər edəcək. Misiya TRT Haberə istinadən xəbər verir ki, Mahmud Abbas Ankarada Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla görüş keçirəcək. Bildirilir ki, iclasın əsas gündəmi İsrailin Qəzlaya hücumları olacaq. Ərdoğan Türkiyənin Fələstin məsələsinə dəstəyini bir daha həmkarına çatdıracaq deyə məlumatda vurğulanıb. Qeyd olunub ki, liderlər Qəzlaya yardımların çatdırılması üçün atılacaq addımları da müzakirə edəcək. Saatlıda motosiklet sürücüsü yolun kənarında uzanan sərxoş şəxsin üstündən keçib. APA xəbər verir ki, hadisə rayonun Qıraqlı kəndində qeydə alınıb. Niyaməddin İskəndərov idarə etdiyi Dnepr 11 markalı motosikletlə yolun kənarında sərxoş vəziyyətdə uzanıqlı şəkildə olan 1974-cü il təvəllüdlü Ədalət Əliyevin baş nahiyəsinin üstündən keçib. Yaralı xəstəxanaya yerləşdirilsə də orada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb. Bugün UEFA Çempionlar Liqasının 8-1 final mərhələsinin cavab oyunlarına start veriləcək. Report xəbər verir ki, ilk olaraq 2 maç gerçəkləşəcək. Almanya çempionu Bavariya İtaliyanın Lazio komandasını qəbul edəcək. Romadakı ilk görüşdə meydan sahibləri qələbə qazanıblar. Romalılar zədə ucbatından Patricio Gabaro'nun xidmətindən yararlana bilməyəcək. Digər oyunda Fransanın PSG kollektivi İspaniyada Real Sociedadla üz-üzə gələcək. İlk görüşdə Paris klubu qalib gəlir. Bugünlük bu qədər dəyərli izləyicilər. Siz də videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.